Sual verilir ki, təklikdə olan günahları necə tərk edək? Və ümumiyyətlə, insan vaxtını yəni xeyirli bir əməllərlə keçirməyə çalışarsa və bir proqram qurarsa və bu cür insan vaxtını faydalı keçirir, hətta belə baxanda vaxt tapmayacaq ki, yəni o özü üçün təyin etdiyi bu əməlləri Quran oxumaq olsun, əzbərləmək olsun və yaxud da digər elmi məsələlər olsun, onlara vaxt çatmır. Yəni bu, belə bir şeylər çox vaxt da yəni boşluqdan olur. Yəni insan edəcəyi bir şey yoxdur və elə boşluqdan artıq o günahlara səbəb olur. Və ona görə insanın vaxtını doldurması çox mühüm məsələdir. Ya elmi məsələlərlə və yaxud da dünyavi bir işlə olsa da insan gərək vaxtını doldursun. Tək qalmasın, boş qalmasın, əsas olan budur. Və həmçinin insanın dualar etməsini, Rəbbindən yardım istəyir. Çünki müvəffəqiyyət Allah-u Teala'nın yardımı sayəsindədir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm öyrətdiyi dualar var. Allahümme əinni alə zikrikə və şükrikə və hüsnü ibadətik. Allahümme mənə yardım et. Sənə şükr etməyə və səni zikr etməyə və sənə gözəl ibadət etməyə mənə yardım et. Və bunu çoxaltmaq və bunun üçün çalışmaq və həmçinin dualardan Allahümme həbbib iləynə imanə və zəyyinuhu fi qulubinə. Allahım imanı bizə sevdir və onu qəlbimizdə bəzə, gözəlləşdir. Və kərvə iləynə l-kufra və l-fusuqə və l-əsiyan və küfrü və fasikliyi bizə pis göstər. Və cəalnə minəl-raşidinə bizi doğru yolda olanlardan et. Əgər belə dualar da olarsa, insan vaxtını doldurarsa, faydalı keçirməyə çalışarsa, insanla yəni pis vərdişlərdən də uzaq olar. Və həmçinin insan imanını artırması və həmçinin özünü Allahın nəzarətində hiss etməsi. Əgər insan özünü Allahın nəzarətində hiss edərsə, artıq günahlardan uzaqlaşmasına səbəb olar. Ona görə deyilir ki, günah etmək üçün qaranlığa girən bir insan, bir kimsə, məgər o qaranlığı yaradan səni görmürmü? O qaranlığı yaradan səni görmürmü?